Azərbaycan Respublikasının tullantılar haqqında qanununun 14-cü maddəsinə əsasən Azərbaycan Respublikasının ərazisinə gətirilən və istehsal buraxılış tarixindən 4 il keçən mini avtomobillərinin gömrük rəsmiləşdirilməsi zamanı utilizasiya haqqı ödənilir. Müvafiq qanunvericiliyə əsasən utilizasiya haqqının məbləği nəqliyyat vasitəsinin istehsal buraxılış ili üzrə müəyyən edilməklə mini avtomobillərinin ixalına münasibətdə 4 ildən 7 ilə qədər olduqda 400 manat, 7 il və daha çox olduqda isə 700 manat məbləğində təsbit edilmişdir. Raritet mini avtomobilləri və gömrük ərazisində müvəqqəti gətirilən mini avtomobillərinə görə utilizasiya haqqı ödənilmir.